qədər mi qorxursunuz? Deməli, bu elementlərin hamısı, Ələsgər bəyin yenə deyim, vurguladığı kimi ki, o azadlıq adalarının olması bu çox görünür təhlükəli tendensiyadır ki, hökumət bunu yalnızca təşkil edir, yalnızca təşkil edilmərsə bunlarda marağı var, ya marağı yoxsa bunları törədənlərə rəğbəti var. Çünki bunlar açılmır. Necə ki, 2005-ci ildən bəri yenə də qeyd olunan kimi bu hadisə, Elmar Hüseynov olayı, ondan sonra başına gələn silsilə, jurnalistlərin başına gələn bu olaylar açılmayıb. Hətta bir çoxu bu olayların hamısı jurnalistlərə qarşı təzyiqlərin göstəricisi deyil. Ha? Çünki o təzyiqlərin ən böyük hissəsini hökumət özü eləyib. Jurnalistləri qanunsuz olaraq şərdiyib həbs etməklə. Jurnalistin boğazına bıçaq dayanması hüququn ən qəddar şəkildə qətlə yetirilməsidir. Bu sözləri Kanalın 3 internet televiziyasının təsisçisi və rəhbəri Anar Orucov Rüfət Muradlının təqdimatında yayımlanan açıq söz verilişində deyib. Jurnalist Ayten Məmmədovanın bıçaqla təhdid edilməsinə münasibət bildirən Orucov ölkədə müstəqil jurnalistlərə hədə qorxu gəlinərək şantaj olunduqlarını bildirib. Ətraflı müsahibin öz dilindən dinləyək. Yox, təəssüf ki, bunu demək məcburiyyətindəyik. Azərbaycan iqtidarı nə qədər Azərbaycanda medianın, media problemi yaradırsa, yenə də Sitat Ələsgər bəydən gətirəcəm, o deyirdi ki, hüquq işləməyəndə təhlükəli tendensiyalar yaranır, təhlükəli istiqamətlər, cəryanlar meydana çıxır və elə bəlkə də bunun nəticəsi olaraq Azərbaycan mediasında da, media deyim ya, Azərbaycan sosial media şəbəkələrinin içində də müəyyən digər trendlər meydana çıxıbdır. Kimlərsə belə deyək də, daha kəskin dillə hökumətlə danışmağa başlayırlar, kimlərsə hökuməti sərt dillə əleştirirlər, kimlərsə hökumətin hüquq sahəsində tapdadığı, hüquq sahəsində Azərbaycan vətəndaşının başına gətirdiklərini dilə çevirirlər, nitqə çevirirlər və təhqirdən cavab verməyə çalışırlar. Və bütün hallarda əlbəttə sorumlu güc sahibi olandır. Mən bir mənalı şəkildə belə hesab edirəm. Çünki Azərbaycanın son uzun müddət ərzində Əliyevlər tərəfindən idarə olunduğu dövr ərzində ölkənin başına gələn bütün bu problemlərin hamısının başında dayanan şübhəsiz ki, sorumlusu olan bu iqtidarın başında dayananlardırlar. Azərbaycan hökumətidirlər, Azərbaycan hökumətinin yüksək çinli məmurlarıdırlar və ölkədə yaranmış duruma görə də, eləcə də bura ümumiyyətlə mən deyirəm, hüququn tapdama, jurnalistin boğazına bıçaq dirənməsi hüququn ən qəddar şəkildə, belə deyək, divara dirənib elə qətlə yetirilməsidir. Və onun tapılması da bir müsbət bir bəlkə də çalar kimi gözə dəyə bilər ki, hər belə hadisədən sonra həm Tofiq Yaqublu ilə bağlı, həm deyək ki, Bəxtiyar Hacıyev ilə bağlı, həm Ayten Məmmədova ilə bağlı çağırılırlar nazirliklərə, yüksək səviyyədə belə deyək, nazirliklər səviyyəsində reaksiyalar verilir proseslərə, dinlənilirlər. Məsəl üçün Ayten Məmmədovanı çağırıb Daxili İşlər Nazirliyi dinləyibdi başına gələn işləri. Amma görünür əslində background case-də Azərbaycan iqtidarının özünün müəyyən gizli də olsa marağı var. Hətta bəlkə maraq demək müəyyən qədər aşırı ola bilər, amma gizli də olsa rəğbəti var bu prosesləri cəryan etdirənlərə, bunları belə deyək, arxasında duran şəxslərə, müstəqil jurnalistlərə, hədə qorxu gələnlərə, şantaj edənlərə. Bizim gücümüz qələmdir. Mənim heç yadımdan çıxmayan maraqlı bir hadisə gəlmişdi başıma. O vaxt mən Azərbaycanda hələ bir 20 il əvvəlin söhbətində qəzetlərin birində çalışırdım və o zaman qasid şirkəti var idi. Bu qəzetlər satılırdı və pulunu ödəmirdilər redaksiyalara. Biz bir etiraz aksiyası keçirmək qərarına gəldik. Polis təbii ki, bizə hücum elədi, baskı elədilər, maşınlara bastılar, üzümüzə, gözümüzə qarşı nə bilim, zorakılıq elədilər və mənim burnum qanadı. Əlimi saldım cibimə ki, dəsmalımı axtarım, bilirsiniz, mənim əlimə qələmim gəldi. Dəsmal tapmadım cibimdə, qələm tapdım. Və bir yazı yazmışdım ki, bundan ki, siz tək bir qələmim var cibimdə, onunla gəlmişdim etiraz eləməyə və siz buna qorxdunuz, məni maşına soxmaq istədiniz, başımı bastınız, əzdiniz, burnumu qanadınız, bundan bu qədər mi qorxursunuz? Deməli, bu elementlərin hamısı, Ələsgər bəyin yenə deyim, vurguladığı kimi ki, o azadlıq adalarının olması bu çox görünür təhlükəli tendensiyadır ki, hökumət bunu yalnızca təşkil edir, yalnızca təşkil edilmərsə bunlarda marağı var, ya marağı yoxsa bunları törədənlərə rəğbəti var. Çünki bunlar açılmır. Necə ki, 2005-ci ildən bəri yenə də qeyd olunan kimi
bu hadisə, Elmar Hüseynov olayı, ondan sonra başına gələn silsilə, jurnalistlərin başına gələn bu olaylar açılmayıb. Hətta bir çoxu bu olayların hamısı jurnalistlərə qarşı təzyiqlərin göstəricisi deyil. Ha? Çünki o təzyiqlərin ən böyük hissəsini hökumət özü eləyib. Jurnalistləri qanunsuz olaraq şərdiyib həbs etməklə. Məsələn, elə siz də deyirsiniz, Rüfət bəy, Əziz bəyin həbsi bizim hər birimizə qarşı olan təzyiqlər. Mən, hörmətli izləyicilərimiz bilsin ki, bizi 500-dən çox insan izləyir burada. Mən Almanya'dan danışıram. İndi bu kanal onun üçün bir, belə deyim, təmsilçisi olaraq 2014-cü ildə ölkədən çıxmaq məcburiyyətində qaldım. Çünki əgər ölkədə olacaqsansa, əgər hökumətlə deyilənlər hesablaşmayacaqsansa, o zaman azadlığın birbaşa təhlükə altında olur və bunun göstəricisi olub ki, dəfələrin üzvlərimizə qarşı bizim təzyiqlər olubdu, Əziz bəy həbs yatıbdı bununla bağlı, məsələlərlə bağlı. Amma azadlıq elə bir tutqudur, həqiqət, dürüstlük, haqq elə bir tutqudur ki, ondan vaz keçmək də olmur.